Zombie Apocalypse. Dostlar, mən Nightcoff Gaming kanalı. Bu videomda sizlərə YouTube'da olan videolarınızın baxışın və həmin insanların neçə dəqiqə, neçə müddət baxdığını öyrədəcəm. Çox asandır. Bunu bilmək üçün videonun axırına qədər baxmalısınız ki, dərindən yaxşı öyrənəsiniz. Çox asan videoda ola bilsin, çox qısa, yəni ola bilsin qısa olsun. Nəysə, sözü uzadmadan videoya keçək. Videoya keçmədən öncə aşağıdan videoma like atıb abunə olmağı unutmayın. İndi isə videomuza keçək. Hə dostlar, onu öyrənmək üçün biz əvvəlcə Play Market'dən, of bir dəqiqə yanlışlıqlı oldu. Əvvəlcə Play Market'ə girib, sonra yazı yerinə YouTube Studio yazın. YouTube yazın, bəlkə özü gələr bir dəqiqə. Yox, gəlmədi, YouTube Studio yazın, Studio yazın və qarşınıza belə bir şey açılacaq. Bunu bu tətbiqi yükləyin və açın. Açılsın, videonu başlayacaq. Gördüyünüz kimi açıldı. Mənim gördüyünüz kimi toplam 130 abunə, 28 gündə 3700 dəqiqə, 4500 baxış, 52 abunəm artdı. Siz təkcə 28 gün deyil, bütün il ərzində nə qədər baxışınız olubsa onu bilmək üçün yuxarıdakı, bir dəqiqə nişanlayım, qırmızı rəngdə nişanladığım 3 işarəyə basır, xəttə basır və ondan sonra buradan buradan analitikanı seçin, əgər baxışınızı və neçə dəqiqə baxışınızı bilmək istəyirsinizsə ona basın. Qabağınıza belə yer açılacaq. Bura aşağı gəlin və aşağıda gördüyünüz kimi Vremin Prosmostra Minutka var. Məndə rusçadır. Bax, buradan nişanladığım yerdə siz neçə dəqiqə baxışınız, bütün videolarında toplamda neçə dəqiqə, neçə saat baxışın olduğunuzu görə bilərsiniz. Aşağı nişanladığım tərəfdə isə cəmi neçə toplamda videolarınızda neçə baxış olduğunuzu öyrənirsiniz. Və ən aşağıda isə, yox, siz abunənizi hər dəfə görürsünüz də, ona ehtiyac yoxdur. Biz indi baxaq, görək nə qədər toplamda dəqiqə baxmışımız var. Hə, dostlar, YouTube-da belə bir şey var. 2018-19 dekabrda olan gündən bəri götürür. Ondan əvvəldəki olan video, ondan əvvəldəki, əgər kanal açmışsınızsa, 2018-dən əvvəl kanal açmışsınızsa, videolarınız olubsa, onun dəqiqələrini saymır. Elə mən 2020-də açmışam. Gördüyünüz kimi 12.124 dəqiqə baxışım var. Əgər onun neçə saat olduğunu tapmaq istəyirsinizsə, kalkulyatora girin və kalkulyatora 12.124 bölmə 60 yazın və qabağınıza neçə saat baxışınız olduğunuz qabağınıza çıxacaq. İndi keçək baxışlara. Baxışlara girdik və yuxarıda 28 ne yazıb? 28-ə üzərinə basın və buradan sizdə bir dəqiqə, sizdə hər illik olacaq. Siz bunu seçin. Onu seçdikdən sonra sizin toplamda nə qədər baxış olduğunuzu görəcəksiniz. 12.378.000. Gördüyünüz kimi bu qədər asan. Yəni, buna eləmək asandır. Sizə dedim ki, videom azalacaq. Amma yenə də oldu. Amma daha yaxşı ətraflı baş salıram. Əgər başa düşmədirsə, yorumlara yazmağı unutmayın və mütləq baş salacaqam. Bu mənim borcumdur. Neyse, onda yavaşdan videonun sonuna gələk. Əgər videomu bəyəndiniz, aşağıdan videoma like atıb abunə olmağı unutmayın. Bu tarzda videolar istəyirsə, ancaq abunə ol butonuna basmağı unutmayın. Sağ olun, sağ olun.